Mümkün değil kızım. O da oradan gelir. Çünkü biz neçə il bu torpaqların xətrinə dəymişik. Bizdən asılı olmayaraq. Mənim xalqıma, mənim millətimə məzar qazmışdılar. Mənim torpağımda. Mən baba yurduma gələndə, kızım, həyatımız bilmirəm neçə bir yuva kimi, yuva kimi bölüşmüşdü. Elə günə salmışdılar ki, Allah yenə dedim, qoy belə olsun, anca mənimdir, mənimdir. O çox əziyyətli hissiyatdır, kızım.